Ağstafa Regional Bədəniyyət İdarəsinin Ağstafa mərkəzləşdirilmiş kitabxana sisteminin Yuxarı Gözəli kənd kitabxana filialının fəal oxucusu Namazova Aysin. Uşaqlar, gəlin biz də evdə qal, sağlam qal, pozitiv ol kampaniyasına qoşulaq və şeir söyləyək. Çox keçmişəm bu dağlardan, durna gözlü bulaqlardan, eşitmişəm uzaqlardan. Sakit axan arazları, sınamışam dostu, yarı. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən. Anam doğma, vətənimsən, ayrılarmı könül candan, Azərbaycan, Azərbaycan. Yerdən ayağını quş kimi üzüb, yay kimi dartılıb, ox kimi süzüb, yenə öz sürüsünü nizamla düzüb, baş alıb gedirsən hayana ceyran. Bir məsəl qalmışdır ata babadan, uçarda atrazdır, qaçarda ceyran. Bir mən deyiləm ki, üşüsünə heyran, şöhrətin yayıb, hər yana ceyran.